Bu aparıcı Nicar, ID Qrup şirkəti də var. ID Qrupdur da, Ay bəy. Və bu Nicar Kanadaya, Amerikaya saxta sənədlərlə adam göndərib ki, güya orada oturum alacaq. Hamısı orada deport durumunda qalıbdır. Məlum olub ki, hər şey saxtadır. Allahdır ki, orada insanlara iş də düzəldəcək, hər şey də düzəldəcək. Ayda 20 min, 30 min dollar alacaq. Basır cəmat. Və buna Nicarın arxasında duran kimdir? Bu dodaqlarla deyirlər şeyxdir. Birinci məlumat aldıq şeydən, banda. Hə, Leyla Əliyeva ilə padruqadır ha bu. Hə. Qrupaboy seksə gedirlər. Leyla ilə Qrupaboy. Hə. Dəyərli həmvətəndaşlar, gördünüzmü dostlar? Şirkəti vasitəsilə Kanadaya göndərir hamısını, qalır çöldə məlir. Yalandan iş verəcək. Sonra məcbur olur, o yalan çıxır, yalandan pul alır, alladır, amma özləri orada bir zülmlə yaxşı oğlanlara tap qoyur. Mən hansısa və Leyla Əliyeva ilə padruqadır, yəqin ki, bəlkə də hansısa generallarla da oturtdurur, polis general. Oldu bəy, çox sağ olun, var olun, belə bilgiyə görə təşəkkür edirəm. Sağ ol, sağ ol, sağ ol. Sağ ol qadın, sağ ol.